Vəziyyət də budur da. Yoxdur, heç nə yoxdur. Uşağın valla dəvə darmanlarını heç alıb verə bilmirəm. Sudurqalı uşaqdır. Gündə 18 dəvə sudurqa keçirdir. Mənə kömək eləyin. Balam xəstədir. İmkanım yoxdur balama kömək eləyib dərmanın almağa. Xahiş edirəm sizdən kömək eləyəsiniz. Balam bu gündədir. İki uşağım var. Biri 4 yaşı var bunun xəstənin. Heç nə yemir, içmir, vəziyyəti pisdir. Balinsalar da qəbul eləmir uşağı. Xahiş edirəm imkanlı şəxslərdən. Həkimlərimiz kömək eləsin. Xahiş edirəm sizdən artıq dərəcədə. Produkta, yeməyə, içməyə, uşaqlarımın geyimi yox, keçimi yox, vəziyyətim pisdir. Rusiyada yaşayan qardaşlarıma, bacılarıma səslənirəm. Bütün vətəndaşlarıma səslənirəm. Xahiş edirəm sizdən. Bu şəraitdə yaşayıram. Mənə də köməklik eləyin. Puldan, produktdan nə imkanınız çatır? 1 manat da 1000 manat deməkdir. Allah rızası üçün kömək olun. Xahiş edirəm sizdən. Balalarım pis gündədir. Şəraitdə yaşayırıq, ay baş uza dönüm. İmkanım yoxdur, heç nəyim yoxdur. Balaxanada yaşayırıq, ikinci mədəndir. Kərəmli kəndi gedir bura, sabunçu ərazisidir. Xahiş edirəm, imkanlı şəxslərdən mənə köməklik eləsin. Nə yaxşı ki, siz gəldiniz, siz tapdınız bizi, axtardınız, tapdınız, araşdırdınız. Allah yanınızda razı olsun, Allah köməyinizdə dursun, Allah sizi dərddən, baladan uzaq eləsin ki, gəlib bizim kimi kasıbları da tapırsınız, əl uzadırsınız. Allah sizin yanınızda razı olsun. Nə yaxşı ki, o çörəyi, o yeməyi aldınız, gətirdiniz. Çox sağ olun, Allah yanınızda razı olsun. Uşağın valla dəvə darmanlarını heç alıb verə bilmirəm. Sudurqalı uşaqdır. Gündə 18 dəvə sudurqa keçirdir. Pulum imkanım yoxdur uşağın dərmanın. 15 manatlıq dərman nədir ki? Onu alın verim uşaqlarıma. Yoxdur, imkanım yoxdur. Şəraitim budur. Produkta, yeməyə, içməyə, uşaqlarımın geyimi yox, keçimi yox, vəziyyətim pisdir.